hamımızın bildiği və hamımızın gördüyü, yaşadığı son bir ay içərisində olan münasibətlər, cəmiyyətin böyük bir hissəsinin yenidən epidemioloji qaydalara uyğun olmayan hərəkətləri bizi və dövləti bugün düşdüyümüz vəziyyət qarşısında belə ağır qərar verilməsinə səbəb olub. 400 mindən çox müayinə aparılıb və 11 minə yaxın yoluxma var. Bu 2,5%-lik bir yoluxma miqdarıdır. Əgər ölkənin 10 milyonluq əhalisini bu aktiv screening üzərindən bir nisbi olaraq dəyərləndirsək, ölkədəki real rəqəmin haralarda olduğu ehtimalı operativ qərargah, ekspertlər və hökumət tərəfindən bilinir. Və bugün biraz əvvəl deyilən xəstəxanalardakı yataq çarpayısının getdikcə artan rəqəmlər qarşısında məhdudlaşması, reanimasiyaya yatan xəstələrin əvvəlki aylarla müqayisədə biraz əvvəl deyilən ağciyər tutulması və onun fəsadının şiddətində olan dərəcənin artması, digər orqanlara, xüsusən ürək damar sisteminə qarşı olan COVID-lə əlaqəli olan yeni nəticələr bizləri ekspertlər olaraq qorxutmaya başlayır və Azərbaycan cəmiyyətini də bugün dövlətin görmüş olduğu bu önləyici tədbirlərə bir ekspert olaraq dəvət edirəm ki, ciddi bir şəkildə riayət etməliyik.